Fitrə zəkatı necə çıxılmalıdır deyə bununla bağlı bir sujet hazırlamışıq. Sonra bağlantı ilə bağlı da xəbəri təqdim edəcəyik. Duaların qəbul olunduğu, günahların bağışlandığı Ramazan ayı fitrə zəkatı kimi vacib əməllə başa çatır. Fitrə sədəqəsi ilə bağlı sevgili Peyğəmbərimiz Aleyhissalatu vesselam buyurur ki, sizin tutduqlarınız oruçlar səmada asılı vəziyyətdə qalır. Siz fitrə sədəqəsini verməklə oruçlarınızın qəbuluna şərait yaradırsınız. Əgər bir insanın evində 5 nəfərdirsə, 5 nəfərə görə çıxaracaq. 7 nəfər ailə içərisində şəxslər varsa, hər fərdin sayına görə fitrə sədəqəsi çıxarılacaq. Hər bir ailə başçısı evindən fitrə zəkatını ailə üzvlərinin sayına görə çıxarmalıdır. Sədəqə vermək 70 bəla və müsibətdən uzaq olmaq deməkdir. Ona görə bu ali və üstün ibadəti yerinə yetirməyə çalışsınlar. Nə qədər çox verə biləcəksə, o qədər çox savab alacaq. Yəni, fani bir neməti baqi olan əbədi axirət süfrəsinə qoymuş sayılacaqdır. Oruçluq tam qutardıqdan sonra hər bir müsəlman bayram eləməlidir və elə insanlar var ki, onlar ehtiyac sahibidirlər, kasıbdırlar, onlara verilməlidir. Həm qadınlar da, həm kişilər də verə bilər. Yəni, hətta İslam alimləri qeyd edə bilər ki, ana bətnində olan uşaq da, uşağı da belə, yəni o fitrə sədəqəsini çıxartmaq lazımdır. İlahiyyatçılar vacib olmadıqca fitrənin pul şəklində çıxarılmasından çəkinməyi məsləhət edirlər. Pul miqdarında çıxarılması doğru deyil. Pul şəklində belə verilə bilər ki, sən özün vaxtın olmur və hər hansısa bir şəxsə bunu tapşırırsan və o gedir pulundan həmin ərzağı alır, ehtiyacı olan ailəyə çatdırır. Müasir İslam alimləri tövsiyə ediblər ki, şəxsən özün ehtiyac sahibinə aparıb ərzaq şəklində alıb verəsən. Maraqlıdır, bəs səfərdə olan müsəlman fitrə zəkatı verməlidir? O, fitrəni olduğu xarici ölkədə verə bilərmi? Xarici bir ölkədəsənsə və vətənə dönmək hələ bir ay müddətini uzanacaqsa və sən bilirsən ki, Ramazana çatdıra bilməyəcəksən, sonra hətta Ramazan ayı başlayan müddətdən sən fitrə sədəqəsinin pulunu göndərə bilərsən öz ölkənə ki, Ramazan bayramı ərəfəsində bayrama az qalmış o ərzağı alıb versinlər. Qeyd eləyək ki, Qafqaz Müsəlmanları İdarəsi tövsiyə edir ki, fitrə zəkatını pulla hesablayarkən adam başına 10-15 manatdan götürmək məqsədə uyğundur. Bəli, sujetdən sonra məlum oldu, rəsmi açıqlama gəldi ki, 10-15 manat nəzərdə tutulur fitrə çıxılması. Allah niyyətinizi, çıxdığınız fitrəni qəbul eləsin.